أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Yeryüzünde gezen hayvanların ve göğde uçan iki kanatlı kuşların hamısı sizin kimi ümmetlerdir. Biz kitapta hiçbir şeyi nezerden kaçırmadık. Sonra onlar Rəbbinin huzuruna toplanılacaklar. Meğer göylerde ve yerde olanların, güneşin, ayın, ulduzların, dağların, ağacların, heyvanların ve insanların xeyli hissesinin Allah'a secde ettiğini görmürsen mi? Onların ekseriyeti ise əzab çekmeye layık olanlardır. Allah'ın alçaltdığı kimsəyə heç kəs hörmət qoymaz. Həqiqətən Allah istədiyini edər. Onunla ölü bir diyarı canlandıraq, yaratdığımız neçə-neçə heyvanlara və neçə-neçə insanlara ondan içirdək. Məyər onlar görmürlər ki, biz onlardan ötürü sahib olduqları malqaranı öz əllərimizlə yaratmışıq. Allah göyləri və yeri yaradandır. O sizin üçün özünüzdən zövcələr, heyvanlardan da cütlər yaratdı. O sizi bu yolla çoxaldır. Onun heç bir bənzəri yoxdur. O eşidəndir, görəndir. O bütün canlıları və bitkiləri cüt yaratdı. Mindiyiniz gəmiləri və heyvanları yarattı ki, sizin yaradılışınızda və Allahın yeryüzünə yaydığı canlılarda qəti iman gətirmiş insanlar üçün neçə-neçə dəlillər vardır.